Bakıdan, Respublikanski xəstəxanadan bu uşağa bütün sənədlər sağlam gəlib. Aha. Biz məcburuq ki, bunu əsgərliyə göndərək. Bax, Ayxan ayağını qatlayıb, corabını geyinə bilmir. Bu vəziyyətdədir. Bankomat da bilir. Deyir ki, biz bunu il yarımdır bilirik bu uşaq bu vəziyyətdədir. Amma bizdən tələb edirlər ki, uşaq sağlamdır, gəlib xidmətinə getməli. Goranboy rayonu Xan Qaravən kəndindən olan Sadıqov Ayxanın yaxınları Goranboy rayonu hərbi komissarlığından şikayətçidirlər. Sinir xəstəliyi olan Ayxan 3 il əvvələ kimi yermə qabiliyyəti olmayıb. İntensiv müalicə nəticəsində yerməyə başlayan Ayxanın ciddi hərəkət məhdudiyyətləri var. Bütün bunlara baxmayaraq, rayon hərbi komissarlığı bu ayın sonu Ayxanı hərbi xidmətə yola salacaqlarını deyiblər. Axşamınız xeyir olsun, əziz dəyərli dostlar. Hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirik. Anam, əvvəlcə özünüzü zəhmətinizə təqdim edin. Mən Arxanın BBC-yəm. Aha, ad familiyanız nədir? Məmmədova Rəsmiyə, əziz qızım. Görən buraya hansı kəndindən? Xan Qaravən kəndindən. Görən buraya Xan Qaravən. Ayxan ad familiyası nədir? Sadıqov Ayxan Rizvanoğlu. Sadıqov Ayxan Rizvanoğlu. Neçə yaşı var? 19 yaşı var. Aha. Atası rəhmətə gedib, anası saxlayıb. Ayxan da 5 ildir sinir xəstəliyindən əziyyət çəkir. 3 il tam qılçaları tutulmuşdu, 2 ildir biraz müalicə olundu. İndi elə bir yerməyi var, ancaq oturub dura bilmir. Məsəl üçün, əyilib corabını geyinə bilmir. Hər gün corabını anası geyindirir, ya bacısı geyindirir. Bunu il yarımda bankomat çağırır. Hərbi komissarlıq çağırır, göndərirlər bunu hər... Atpravka göndərirlər Bakıda, yoxlamadan keçir. Bunun yoxlamada ağciyərləri sağlam çıxır, böyrəkləri sağlam çıxır, bütün yəni, həkimlərdən sağlam çıxır. Çünki bunun sinirini o aparatlar göstərmir də sinir xəstəliyini. Ancaq Ayxan getdikcə zəifləyir, dəhşət ağrıqlıq, yəni bel olmuyubdur. Bir də ki, çətinliklə oturub durur, yəni ki, bu saat rab çəkin. Nə zəhmət olsa otur görüm. Ayxan, otur. Oturam. Gəl, stolda otur, stolda otur. İndi 24-dünü Ayxana çağırış gəlir. Hərbi komissar deyir ki, hərbiyə getməlidir. Getməlidir, çünki deyir, əlimizdəki sənədlərə əsasən Ayxan sağlamdır. İndi mən Ayxanın corabını soyundurum. Siz bunu, baxın, bu corabını qəti geyinə bilmir qayıdır. Bu vəziyyətdə, bu nətər hərbi hissədə özünə baxacaq, buna orada kimə deyəcək ki, gəl mənim corabımı geyindir. Yəni, özü sərbəst sinir... Komissarlıq da deyir ki, bizim əlimizdə olan bir şey deyil. Bunu Bakıdan, Respublikanski xəstəxanadan bu uşağa bütün sənədlər sağlam gəlib. Biz məcburuq ki, bunu əsgərliyə göndərək. Bax, Ayxan ayağını qatlayıb, corabını geyinə bilmir. Bu vəziyyətdədir. Bankomat da bilir. Deyir ki, biz bunu il yarımdır bilirik bu uşaq bu vəziyyətdədir. Amma bizdən tələb edirlər ki, uşaq sağlamdır, gəlib xidmətinə getməlidir. 24-dündə aparırlar. Bayın 24-dündə, Goranboy hərbi komissarlığı aparır. Nə qədər müddətdir? Mən neçə il bundan qabaq gəlmişdik, biz yataq xəstəsiydik. Siz haradasa 2 il bundan qabaq gəlmişdiniz, onda yataq xəstəsiydi. Aha. Qazaxıstandan həkim gəlmişdi Naftalan sanatoriyasına. Qazaq həkimi bunu fizioterapiya ilə müalicə elədi, hər iki qılçasını. Aha. Ondan sonra biraz yeriməsi düzəlib, ancaq oturub durmur, bax bu qılçası buradan bura qatlanmır. Qılçasının biri tamamdır, sinir xəstəliyidir. Nədən olmuşdu bunun da belə narahatçılıq? Uşaq vaxtı əlində kvart hoyz uçurub, o vaxtdan elə bil ki, beli zədələnibdir. Ondan da bəri müalicə olunur, 5 ildir. 5 ildir bu ailə ancaq Ayxanı müalicə elətdirir, ancaq heç bir... Evin tək övladdır Ayxan? Yox, bir bacı, bir qardaşı. Hədə tək övladdır, tək oğul övladdır. Yetim uşaqdır, anasının da imkanı yoxdur, xadimə işləyir. Neçə ildir də bu uşağı müalicə elətdirir, yəni hərə biraz köməkliyi eləməklə mümkün deyil də bunu sağlaması. İndi də komissarlıq deyir ki, mütləq getməlidir. Biz də onunla narahatıq ki, bu uşaq əyilib coraf geyinə bilmirsə, bu nətər əsgərlik çəkəcəkdir? Bunun yanınca gərək kimsə gedək ki, bunun hər sər corafını geyindirə, hökumət buna patinka verəcək, o əyilib o patinkanın üstünü bağlaya bilmirsə, bu nə xidmət eləyəcək? Aydındır. Yeri gələndə, yəni, əyağın altı düz uşaqları saxlayırlar ki, problemi var, bu xidmətə gedənməz. Haqqəndə şikəst uşağı əsgərliyə. Bütün kənd, bizim kənd hamısı şoqdadır ki, bu uşağı nəyin aparırlar? Anam, telefon nömrəniz neçədir?
055-743-37-76 Ayxan, sənin nömrə neçədir? 077-550-70-72 Aha, aydındır. Mən inanıram ki... Ayxan özü getmək istəyirik. Ayxan özü mən narazılıq edir ki, lazım deyil, mən özüm əskəriyə getmək istəyirəm. Prost bizim ürəyimiz gəlmir axı, biz bunu belə hara göndərək. Əgər sağalmış olsa, gəlsinlər, aparsınlar. Amma bu uşaq yeriyə bilmir. Buna podium veriləndə buna dəqiqə saniyə vaxt verilir əynini giyin. Bu sağaqla görürsünüz geyinə bilmədi corabını. Aydındır. Mən inanıram ki, səfərbərlik və əlbi xidmətə çağırış şöbəsi məsələ ilə məşğul olacaqdır və şəxsən cənab general deməli Arzun müəllim özü Rəhimov köməklik göstərəcəkdir. Mən buna adım qədər əminəm və inanıram ki, problemi həll yoluna qoyacaqlar və bu rüsvayçılığı aradan qaldıracaqlar. 3 gün vaxtı qalıb, 3 gün ətən bu işə 24-də olmalıdır. Niyəsi görəm bu ilə bağlı narahatçılıq çoxdur, bundan yəni, qalıb orada... bir xəstəni belə vəziyyətə yollayıblar, hərbidə hal-hazırda Kəlbəcərdədir. Uşağını qalıb ölümdürüm arasında, xəstə uşağını düşürdə bilmirdi aşağı. Yəni problem var. Yəni komissarlıq deyir ki, mən əlimdəki sənədlərə əsasən bu uşaq sağlam gəlir. Komissarlıq deyəməli ki, bəs sabahları bu uşaq başa bir iş gəlir, sən əlindəki sənədə yox və sənə görə məsuliyyətləşirsən. Mən demişəm ki, yəni biz bu uşağı siz aparırsınız, cavab deyirsinizmi ki, bu gedib orada tayda şikəst olub qayıtmayacaq. Deyir ki, bizdə sənədlərə əsasən uşaq sağlamdır, tam yararlıdır. Nazirlik bizdən tələb edir ki, uşaq hərbi xidmətə getməlidir. Hər birinizdən, dəyərli dostlar, hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı, məsələnin istimaləşməyini xahiş edirəm. Təşəkkür edirəm.